Mən Rüstəm olan ziyafət, Aslan qızı, Rüstəm ol, Rövşən, 20 yanvar şəhidinin hər yoldaşıyım. O hadisəni 30 gün keçməyinə baxmayaraq, mən o günü bir gün yenə yaşayıram. Və çox uzun uzadı danışmaq istəyirəm, çünki mənim için çox doludur, amma ona baxmayacağım, yetinəcək. Bu tarix olduğu üçün mən bu gün ikicə kəlmə sözünü deyib bitirməyə özümü xoş bilirəm. Nə? 20 yanvar gecəsi 19-dan 20-sinə keçən 13 gecənin qanlı yanvar günü qurbanlarından bir qurbanla bizdən gedir. Və bir sonra 32 günlə saya gəlmiş. Və insanın ortasına nə qədər silah yaqdırırlar ki, o insanın ortasından sağ və solundan İki kişi girməsəydi, yəni meyit halında deyildi. İki dəfə qoyurquya bükülmüş, kəfənə bükülmüş bir şəx, yenə kəfənlərə qan vermişdi. Hər kəsin şəhidi olduğu kimi, hər kəsin o gecədə canı silahdan yaralandığı kimi, yaralanmıysa da ölümdən qayıdıb bu hissləri yaşayan bir neçə Azəri xalqı kimi, mən sizə bir şey deyim. O gecə hamı bilir ki, səhərçi günü komendant saatı qoyuldu. 20-si gecəsi idi. Ananın üzü zırıq-zırıq. Qan içində. Ata özünə bir patdır. Sürəyət damanda. Körpələr ağlaşır. Qaynım onları yatızdırın bir otaqda. Biz də oturmuşuq, bacısı, xalası, özü, hər kəs yorulub getdiyini. Özümüz oturduq keşikdə. Bir köhnə qapıları var idi, Rənaqan gedir. Qapı döyüldü, özü də necə döyüldü? Axtarladım qundağı ilə. Mən də silah görməmişəm. Yalanı da sevmirəm. Ömrüm boyu yalan deməmişəm, tərifi də sevmirəm. Tərif Allaha layiqdir. Bunu hamı bilir ki, Quranda İhlas surəsi Tərif Allah üçün gəlir. Amma bu gün mən 30 ildə verilən bütün keçirilən tədbirlərin hamısına dəyərli bir tədbirə düşmüşəmmiş. Bu gün mən bildim ki, ölümümdən çox qorxurdum ona görə ki, ölüb gedəcəm hələ haqq qalınmıyır. Baş əyilməyir, üzr istənilməyir, diz çökülməyir. Qanlar yerdə qalır, qurbanlar isə doğrudan da əldən gedir. Qurban gedir. Amma haqq ələbəz yerini almayın. Bunun üçün çox narahat edin. Amma bugün bu tarixçiləri kimi gördüm. Bugün Yaqub bəzim sizi kimi bir qeyrətli bir oğlum bu çıxışlarını mən gördüm. İndi ölməyə hazıram. Tüm tarix öz işini görəcək. Ölməyə hazıram. İnanın. Bu mənim üçün böyük bir fəxr oldu. Bugün mənə dünya verdiniz. Bugün mənə ikinci can verdiniz. Və böyük bir ürək gördünüz. Nədir bizim hadisəmiz? Mən yardım qapını açdım, heç kim durmadı yerinə, amma mən durdum qapını açdım. Onda mənim 27 yaşım var. Özüm də yiyəsiz, kimsəsiz, köməksiz bir qız idim, yetim bir qız. İki saldat içəri daxil oldular. Bizim işim yanır. Axı, meydan onda oturmuşum. Qıdət üçün görmüşüm, mən üstünü bilmirəm, üzr istəyirəm, parada səhvim var. Çünki mən sabahsı var, orta təsirliyəm, mənim ali məktəbim yoxdur, ali təsirim yoxdur. Mən dedim ki, belə gəldim, mən çükür, çükür, nə? Bilmirəm. O xadir, avtomatın ucundan nazik belə, bax belə bir nazik bir şeydir. Amma belə də belə, avtomatın ucundan tutacaq, belə necə bir şey, bax bir yadımda dedik. O xadir dedi, məni tərəbi nüləsi ilə verən ki, çəkildim. Çəkilərdə qaldı ki, qıdət üçün görmüş ki. Yəni, qayrım içərdə şaqlarına qızdırır, rəhmətliyin şaqlarına. Çox üzr istəyən. Biz hamımızı durmuşuq.
Ama xoşbəxtliyimizin bir şeyi var ki, qaynatan səbəbi tamamda balkonda səbəbi çəkir. Allah onun qulaqlarını yerdə çar edir. Çünki o qədər dərqanlıydı, o mümkün deyil olur. Yəni, nəsə bir səs salmasın. Deməli, qaynımın yoldaşı, qaynımı qoymur bayra çıxmağa. Qaynatanı da Allah çar edir, o da qalır balkonda. Bizim səsimizə. Deyəndə ki, babamızdan da rus dilidir, de, qaynım da rus dilidir. Ama rus sektorunda okuyurlar da, rus dilini təmiz gözəl verirlər. Həmiz danışdı. Onlar bu bağımızın durdu, gəldi, bu bayramın öbürün yapasından tutdu, Rus canına məsəl söhüş edən için sən öldürmüşsən, nindi nə istəyirsən? Lülərini belə qoydu, biz onu tutmaq bu sinəsinə. Yəni, farklı deyirəm, hər yerə yazdı, gözəl açıqlar. Dedi, xaraşı izlərdi, xanım gözəl qorunadı, qardaşımızın da o yerə yazdı, toxundu bayaqları. Göstöz işlətdilər burada. Dedi, xaraşı izləyirdim. Rusçan qaldı ki, bizə elə bir pirkaz verirdən sonra ağızın tırtarıyor da bunun üzücün. Dedi, bizə elə bir pirkaz verilmişdi ki, biz hər kəsi istədiyi yerdə öldürməyə, hətta evində öldürməyə, biz gəlmişdik Bakını yerinə yeksan etməyə. Bu Rus deyir. Bunun da bir çox üzücü istəyir bir adam için. Biri biraz qara yalnızlığı erməni oxşayandı. Biri isə xalis Rusluq da cavan olurlar. Deyim ki, yaşlı da var, yox, çox cavan uşaqlar var. Biz dedi, Bakını yerinə yeksan eləyəcəkdik, əmir bizə buzur idi. Amma sizin dedi, qanunuzun arasına bilirsiniz nə girdi. Qardaşlardan biri kimsə çıxış elədi, söz işlətdi burada. O yola çıxanlar ki, var idi, biz onları ki, biçdik, biraz birisini soydu. Əgər onlar bizim qabağımıza çıxmasaydılar, əlləri yalın. Biz onları qırmasaydıq, sizin hər birisi evinizin içində güllələməyə bizə icazə vermişdilər. Biz qırxıyanı sayırıq. Dedi, bu saçları sırrayıq da Rusçanlar nə deyir, səni öldürəcəm, babızı deyir, vur. Vur deyəndə, mən qarım ki, ölüb də, biri bizdən ölüb, hər şey ölüb, qarib istəyir. Nə deyir, işimi söndür, qarib nə bilməsə belə, işimi söndürüm, evdən işim gəlir də, gəlməsin işim. Deyir, adam ölüb də, o Rus yox. Erməni yoxuşayan o karakter adam dedi ki, basmadır ya da mən baxmaq istəyirdim. Ayağımı qoydu, böyük orta otamızda çotamlıydı və əyildi, baxdı, qalqdı ki, bunlardan biri ölüb. Bunlardan biri ölüb. Deyənlər, bu qaynanan bir gündə bunların arabadan alı yoxdur. Qızın qanın içindədir, bacısı, özü, dayısı, qızı. Üzlərini qoydu, çırpaq, qan burada vaxta bağlı. Gəldi anasını çıxmaya, mənim nam. Şəhidin anası, O Rus balasına, Rus balasına, erməni balasına, bilmirəm, nə millətlədilər, bilmirəm. Sovet ordusuna nə elədi? Yalvarış elədi ki, biri ölüb qalanına dəyinə, get. O faciə bizi üçün o qədər ağır bir faciə oldu ki, mənim əzizlərim. Yəni, bunu mən ömür boyu danışanda sakin hisslə danışa bilməmişəm. Bu tarif olduğu üçün, bizə bu tarifə toxundum mən ki, o elə bu da bir tarifə düşmüş söz olsun və mərhum Rövşən Rüstəmov üç evladı mənə qoyurdu. Hamımız bilirsiniz ki, başsız, ailəsiz, evdə ağa olmaya, bir babaqlı olmaya, bir kişisiz, bir zəyib, yiyəsiz, kimsəsiz, heç bir məktəbi təsiri olmayan, sabahsız, tutuqsuz, işsiz, güçsüz bir xanımın İki qız bir oğul böyütməsi nə demək? Şükürlər olsun məni və sizi yaradan Rəbbimə ki, heç olmasa, ali məktəbə də onlara mən yəni, elm təhsil verə bilməsəm də, ən azından Allahına səcdə edəyə uşaqları bacardı. Öz mənfəətləri ilə, öz qanacaqları ilə şükürlər olsun, üçün qarşımız etdi. Allahın ölümü ilə çox şükürlər olsun. Amma Yenə də mən bircə söz deyirəm, mən bir qardaşla verdim Fərruh dağında. Bir qardaşla 47 əskərin sapıqların, əyətabların yığıb altısının altının nömrəsi ilə şəhidlər xiyabanında bir qəbər qoyulur o qəbirlərdə başı havalandı. O da dünyasının bir Qarabağın döyüşçüsü kimi dünyasını dəyişdi. Mən 4 qardaş bastırdım, 2 şəhid bastırdım, bir əmoğlu girdim, tapmadım. O da getdi, Qarabağın qurbanı oldu. Mənim əzizlərim, mən bugün hamınıza təşəkkür edirəm. Bütün şəhidlərimizin, şəhid ailələrimizin adından.
Və bircə dənə arzum var ki, gün o gün olsun, bu qan haqqı alınsın. Torpaqlarımız azad olsun. Şəhidlərin qanı bizə qarğamasın. Biz o qanların haqqını ala bilər. Və sizlərə çox-çox təşəkkür elədim ki, tarih olduğu kimi, gözəl yerində, heç bir bəzək vurmadan, heç bir naxış düzmədən, olduğu kimi canlı, necə siz onlara bugün danışdınız, mən sizə böyük təşəkkür edirəm. Və deyirəm, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yenə də sağ olsun millətimiz, yenə də sağ olsun devlətimiz. Ayrı bir şey bilmirəm, necə bir gün olur, Allah bir daha bizim xalqımıza yaman gün verməsin. Allah bu şəhidləri, bu qanı haqsız yerə tökürənlərə və tökənlərə lənət eləsin. Təşəkkür edirəm, hər gün üçün çox təşəkkür edirəm. Yaxın məlim, sizə xüsusi təşəkkür edirəm. Çox sağ olun, çox var olun. Allah razı olsun. Sağ olun. Bütün bu salonlarından sizə ən dərin minnətdarlığımı bildirirəm. Gelib siz bugün buradasınız. Çox sağ olun, geldiniz buraya. Bizim bu cəmaatımızın tarixlərini müəyyənə qiymət verdiniz. Mən sizin qarşınıza baş edirəm. Bizdə çox diqqətlə qulaq və böyük qürur sizi keçirdim ki, Azərbaycanlı xanım, Azərbaycanlı anası sizin kimi olmalıdır. Siz bura nə mühkümək üçün, nə alışmaq üçün, yox, tarixi dinləmək üçün gəldiniz. Tarixin üstünə böyük hörmət qoydunuz, böyük qiymət verdiniz və mənim düşüncəmə görə bu təyirəşələrin hamısı mənimizdən görürüz ki, keçirəndim ki, siz mənim sizlə bacımı var. O belə mən sizlə məmnun oldum, çıxışlar, var olun, sağ olun. Və mən yekimdə bir neçə cümlə deyəcəyəm. Amma qabaq şeydən onu demək istəyirəm ki, belə hallarda həmişə deyilir ki, vətən sağ olsun, millət sağ olsun. Millət, vətən o zaman sağ olur ki, qan almaq üçün o öldürənlər yaşasınlar. O əsas olur. O öldürməsə, düşman bizələ çox zərbə olar. Amma onu öldürməyə gedəndə şəhid düşənlər, onlara biz borcluyuq. O cümlədən də sizin ömrünün yoldaşınıza borcluyuq. Siz o borcu heç kəsin ödəyə bilməyəcəyi şəkildə ödəyirsiniz. Bugün burada iş kişinizlə. Baş əyirəm. Çox sağ olun. Pərviz, sən...